İlerleyen mərhələlərdə Kişinyovda dört tərəfli bir görüş də ola bilər deyə ehtimal var. Almanya, Fransa, Ermənistan və Azərbaycan liderlərinin görüşündən söhbət gedir. Burada dərhal ya da Fransanın ədalətsiz davranışları düşür. Bəs, məsələn, iyun ayının 1-də Fransa Ermənistana hansı formada dəstək göstərə bilər və nəyi qəbul etdirmək istəyə bilər bizə? Düzdür, biz yenə də mübarizəmizə davam edəcəyik, amma istənilən halda hansısa formada təzyiq göstərməyə çalışacaqlar. Unutmayaq ki, Fransanın Azərbaycana qarşı fəaliyyəti açıq düşmənçilikdir. Bunu xatırlatmaq istəyirəm, istər bizim Fransadakı olan səfirliyimizə qarşı olan hörmətsizlik, istər Fransa senatının Azərbaycan dövlətinə qarşı qəbul edilən qətnamələr və sanksiyalardan Azərbaycana təzyiq və hədə qorxu gəlmələr və Azərbaycan birbaşa daxil işlərinə qarışmaqlar. Bu onu göstərir ki, Fransanın bizə qarşı düşmənçiliyi var və bununla da heç də gizlətmir. Və iyulun 1-də də Fransadan hansısa bir ədalətli mövqe gözləməyimiz sadə lövlü yollardır. Açıq şəkildə hesab edirəm ki, mən iyunun istər 1-də, istər Brüsseldə, istər Kişinyovdə elə bir ciddi nailiyyətin əldə olunmasına inana bilmirəm. Bəs nailiyyət nə vaxt əldə olunacaq? Nailiyyət 10 noyabr sazişi müddəaları icra olunandan sonra. Çünki 10 noyabr sazişinin müddəaları icra olunursa Azərbaycanla Ermənistan arasında problem öz həllini demək olar ki, faktiki həll olacaq. Çünki ermənilər nəyi gətirir? Xankəndində olan erməni icmasının təhlükəsizliyi, gələcək talihini həmişə gündəmə gətirir. Biz də bilirik ki, Xankəndində olan erməniləri hədə qorxu altında patkalpas saxlayan Ermənistanda olan silahlı qüvvələrdir. İkinci, bizim Laçın yoluna onlara humanitar dəhliz kimi vermişik, bizim Naxçıvanı da bizim humanitar dəhlizi əldə eləməliyik. Və bundan başqa, məsələ həm də sərhədlərin müəyyən edilməsi və dəqiqləşməsi prosesi əldə olunmalıdır. Bunlar təəssüflər ki, hələ olunmadığı halda hansısa bir sülhdən danışmaq yersiz olacaqdır. İkinci də unutmayaq ki, Fransa və Almaniyanın Azərbaycan sərhədində, Ermənistan tərəfindən Azərbaycan sərhədində müşahidəçiləri var. Bu müşahidəçilərin də oraya gəlməsi məhz Azərbaycanın təzyiq mexanizmidir. Ona görə də bunlardan nəsə gözləmək yersiz olacaqdır.